innal Hüseyn misbahul huda və səfinətun necə. Allah da öz ərşini bu cümlə ilə bəzib. Həqiqətən Hüseyn hidayət çırağı və nicat gəmisidir. Hədisdə var ki, dünyanı tərk eləmək, yəni dünyaya bağlanmamaq, dünya məhəbbətini ürəkdən çıxartmaq, Allah yolunda qılınc zərbələrinə dözməkdən daha çətindir. Asan məsələ deyil yəni. Qılıncdan doğranmaqdan daha çətindir. Qəlbdən dünyanı çıxartmaq Allah yolunda hədislərdə var, can verməkdən daha çətindir. Bədəndən canın çıxmasından daha çətindir bunun qəlbdən çıxması. Qəlblərin bağını, qəlbdən uzanan bağları kəsmək asan məsələ deyil. Biz qurban bayramında həcdəki qurban kəsirir, damarları kəsilir qoyunun. Deyirlər, o rəmzi mənadadır. Onlar bizim dünyaya bağlılıqlarımızdır ki, onlar əməlli başlı kəsməliyik. Bu, biraz ağrılı prosesdir. Bunu rahatlaşdıran amil nə ola bilər? Necə rahat qopmaq olar dünyadan? Hansı şəkildə? Bunun biri, yollardan biri təfəkkürdür. Düşüncə, düşünmək bu barədə. Düşüncəsiz insan, bu mövzularda düşünməyən insan dünyanın əsarətindən qopa bilmir. Bilirsiniz, biz insanlar bildiyimiz şeylər haqda düşünməyə ehtiyaclıyıq. Biz bildiyimiz şeyləri təkrar düşünməyəndə onları unuduruq. Bizə sadə, belə aydın bir həqiqətlər kimi gələn həqiqətlər haqda biz düşünməsək, onların təsiri olmayacaq. Ona görə də biz oturub düşünməyə vaxt ayırmalıyıq. Bildiyimiz şeyləri bir dövrə təzdən onun üzərində düşünək. Dünya haqqında, ahirət haqqında. Biz bir gün bunu düşünək, tez-tez düşünək ki, biz bir gün bu dünyadan köçəcək. Bu çox mühüm xəbərdir. Çox mühüm xəbərdir. O gün bu gün də ola bilər. Yaşdan asılı olmayaraq. Bu gün də baş verə bilər. Sabah da baş verə bilər. Bu çox mühüm xəbərdir. Bunun üzərində insan xeyli düşünməlidir. Və bunu da düşünək ki, biz dünyadan gedən zaman, təsəvvür eləyək özümüzü indi. Ki, indi bu saat dünya ilə vidalaşırıq, can veririk. Allah ömrünüzü uzun eləsin, bərəkətli eləsin. Amma bu reallıq var. Bunu gərək incəliyək, təhlil edək, düşünək bu haqda. Elə bil, indi canın bədənindən çıxır hal-hazırda. O zaman sən baxırsan, boylanırsan həyatıva. Görürsən ki, orada çox önəm verdiyin şeylərin önəmi yoxdur o məqamda sənin üçün. Fikir verirsiniz. O qədər ki, önəm veririk, əhəmiyyət veririk, o anda nə bizim üçün önəmlidir? Bilirsən ki, artıq gedirsən. Dünən önəm verdiyin, gecə gündüz fikri məşğul edən şeylər həmin anda gözündən düşür. Sən, yəni o sənin üçün artıq önəmli deyil. Mən o dəfə də sizə dedim. Dünyanın düz qiymətini vermək üçün axirətə gedib dünyaya boylanmaq lazımdır. Bunu xəyalla da, təfəkkürlə də etmək olar. Biz hər gün gedək ora, oradan qayıdaq, baxaq bura, onda baxaq görək ki, bizi narahat edən şeylər gülməli şeylərdir, oradan baxanda. Mən də misallar çəkmirəm, nələr üçün sən özü öldürsən? Həmin anda əhəmiyyətlidirsə, indidən özü öldür. Həmin anda əhəmiyyəti yoxdursa, indidən əhəmiyyət vermə də buna. Həmin anda, can verən anda. Görürsən, bir yerə can atır, bir məqam üçün çalışır, çarpışır, vuruşur. Həmin anda o qazandığın, xərclədiyin, can atdığın məqamlar, vəzifələr, filanlar, o anda baxırsan, heç nə, soyuq yanaşırsan onlara. Heç bir mənası yoxdur sənin üçün. Heç bir əhəmiyyəti yoxdur. O şeylər ki, biz dünyanı tərk edən zaman önəmini itirəcək, indidən düşüncəklə önəmini itirsin bizim üçün. O şeylər ki, o zaman bizim üçün önəmlidir, indidən önəmli olsun.
Bunu hərdən bir düşünmək lazımdır. Dünyada olduğumuz müddət olduqca qısadır. Dünyada əldə elədiyimiz nemətlər, sahibləndiyimiz şeylər olduqca ötəridir. Olduqca ötəridir. Heç nəyin sahibi deyilik həqiqətdə biz. Heç nəyin. Heç nəyin. Biz rol oynayan aktyorlar kimi, kiməsə zəngin rolu verilib, kiməsə fəqir rolu verilib. Heç nə, heç nə, heç nə bizim deyil. Heç bir şey bizim deyil. Olduqca qısadır. İnsanlar bu qısa müddətin qısalığını, qısa olmasını dəqiq dərk eləsə, nəinki dünyaya etinasız olur. Hətta dünyaya nifrət də yarada bilir bu. Bu həddə insan gedir çatır. Bir yerə çatır ki, Allah Peyğəmbərinin yadına salır. Deyir, lə tənsi nəsibəkə minət dünya. Dünyadan da qisməti unutma. Yadına salır ki, dünya da var, biraz bundan istifadə elə. O qədər o yana yönəlib, o qədər dəyərdən düşüb, Allah xatırladır o tərəfdən sən. Yadına salır ki, ya Rəsulallah, dünyada sana oradan da biraz öz nəsibi unutma. Ondan da bir qədər bəhrələn. O həddə qədər tərk eləmə dünyanı ki, heç nəyindən istifadə eləməyəsən. Tövsiyəyə bax, bizə deyir ki, çəkin bu dünyadan. Peyğəmbərə deyir ki, biraz da istifadə elə bundan. Bizə nə qədər deyir, eşitmirik. Peyğəmbərə deyir ki, hər dünyadasan, da o qədər də yox. Biraz faydalan ondan. Müəyyən miqdarda olmalıdır. Qısa müddətdə olması dünyanın, dəyərinin az olması haqqında düşünmək lazımdır. Sadəcə zamanı qabaqlayıb baxa bilsə, hər şey həll olunur. Bu qədər nəsihətə ehtiyac yoxdur. Bizim kimilərin işi reallıqları xəbər verməkdir. Bilirsiniz, hərdən elə bilirlər ki, biz məsələn nəsə nəsihət eləyirik, məsələn, burada da indi bizim dayandığımız yer bunu tələb eləyir. Bunu nəsihət kimi yox, reallığın təsdiqi kimi qəbul edin. Burada nəsihət olunan şeylər hamısı reallıqlardır. Sən ölüm anında hansı baxışdasansa dünyaya, o baxışda da indidən ol. Bu olacaq da, bu baş verəcək. Düşünmə çox önəmlidir. Düşünmək dünyadan qopma prosesini asanlaşdırır. Biz vaxt qoymalıyıq bu işlərə, vaxt. Oturmalıyıq deməli, heç kəs mənə mani olmasın. Oturmalıq bir otaqda fikirləşməliyik bu şeylər ki, doğrudan da həyat keçir, qarşıda axirət var, təklikdə. Çox müsbət təsiri var bunun insana. Allah gərək qismət eləsən adam beynini işlətsin, düşünsün. Biz bəzən sağlam adamıq, mənəviyyatımız yaxşıdır. Düşünmürük deyə dala düşürük biz. Düşünmürük, bildiyimiz şeyləri nəzərdən keçirmirik. Bəli, bəzən moizə, kitab, film, məsələn, ziyarət bizə müsbət təsir göstərir. Bir dəfə keçirik xəstəxananın içindən, xəstələr görürük, ayılırıq. Bir dəfə qəbristandan keçirik, o daşdaşların görürük, ayılırıq. Bunlar yaxşıdır, olur. Bəzən həyat xatırladır bizi. Amma daha yaxşısı budur ki, həyat xatırlatmamış, özün oturub düşünəsən. Vacib deyil yolun xəstəxanadan keçsin ki, biləsən ki, sağlamlıq nisbə anlayışdır, bugün var, sabah olmaya bilər. Vacib deyil qəbristandan keçəsən, biləsən ki, həyat çox nisbidir. Hərdən bir lazımdır. Hədislər dedi ki, bir yolu sal qəbristandan, keç qəbirlərin arasından get. İşə gedirsən, get, oradan keç, get. Bir bax, ondan sonra get, işini də düzgün qur, ona uyğun qur. O şəkil, o lazımdır. Amma bundan da əlavə, elə adi halda da bu şeyləri düşünmək çox kömək eləyir insana. Çox yardım eləyir insana. Bunun haqqında düşünmək asanlaşdırır insan üçün məsələləri.